Qumad bəyə qarşı əvvəlcə irəli sürülmüş ittiham da olduqca absurd idi, gülünc idi. Qumad İbadoğlu hara, eleysinin professoru, dünyaca tanınmış iqtisadiyyat professoru və saxta dollar kəsmək hara. Və bir də ki, bu dolların sahibi Amerika deyil, Amerika bütün institutlarının gücü ilə Qumad İbadoğluna azadlıq tələb edir. Amerikanın saxta pulunu kəsib, sonra da onun bu şəkildə dəstəyini qazanmaq olar. Ona görə Azərbaycanda heç uşaq da inanmadı ki, Qumad İbadoğlu saxta pul kəsə bilər. Ondan sonra bəziləri düşünürdülər ki, yəqin bu ittiham alınmadığına görə Qumad İbadoğluna bu dəfə yenə də yalan olacaq. Amma bu dəfə elə ittiham irəli sürüləcək ki, heç olmasa hökumətin yandaşları belə həmin ittihamla ittiham eləyə bilsin Qumad İbadoğlunu. Amma bu dəfə də absurd elədilər. Qumad İbadoğlu hara, dini ekstremizm hara. Ayıbdır ki, Qumad İbadoğlu necə dini ekstremist olmaqda ittiham eləmək olar? Qumad İbadoğlu təpədən dırnağa dünyəvi bir adamdır. Heç bir dini cərəyanla əlaqəsi olan adam deyil. Və onu süni şəkildə aparıb fetolçuluğa bağlamaq yenə də absurddur. Azərbaycan xalqını əslində ələ salmaq. Bilirsiniz nə deməkdir? Bu deməkdir ki, mən sizin hər birinizə istədiyim ittihamı verə bilərəm. Əgər mən dünyada tanınmış bir iqtisad professoruna, bir partiya sədrinə bu ittihamları verə bilirəmsə, hansı ki bütün əhali bilir, bütün dünya bilir ki, yalandır. Deməli, mən istədiyim ittihamla istənilən adamı ittiham eləyə bilərəm. Hökumət burada çox böyük səhvə yol verir. Və siz haqlısınız ki, Qumad bəyə qarşı beynəlxalq birlikdən yaxşı dəstək gəlir. ABŞ-ın tanınmış siyasətçiləri, deməli, artıq Qumad bəyin müdafiəsində qoşulublar. Chris Smith, Cardin, Ben Cardin, axır vaxtlarda isə deməli, Marco Rubio bu müzakirələrə qoşulub və Qumad bəyin qeyd şərtsiz və birmənalı tezliklə azad olunmağını tələb edib. Bu senatorlar çox nüfuzlu siyasətçilərdir və bunlar əgər Qumad bəyə azadlıq tələb edirlərsə, bu deməkdir ki, məsələn, bu şəxslərdən hər hansı biri, Ben Cardin, götürüb Konqresə təklif eləsə ki, Azərbaycanla bağlı hansısa filan sanksiyalar qəbul olunsun, qəbul ediləcək. Yəni, bu senatorlar elə nüfuzlu senatorlardır. Azərbaycan hakimiyyəti bunun fərqində olmalıdır. Biz sizinlə Washington Post-un Qumad bəyə dəstək yazısını müzakirə edən zaman danışmışdıq ki, bu dəstək davamlı olacaq. Və həqiqətən də dəstək davamlı oldu. Və mən əminəm ki, əlbəttə Azərbaycan hakimiyyəti gözləmirdi ki, bu dərəcədə beynəlxalq dəstək olacaq Qumad bəyə. Bilsəydilər, mən şəxsən belə düşünürəm ki, hal-hazırda hakimiyyətdə müəyyən bir peşmançılıq var. Onlar bilsəydilər ki, bu qədər başları ağrıyacaq Qumad bəyin həbsinə görə, yəqin ki, bu həbsi eləməzdilər. Bilirsiniz, istənilən həbsdən hökumət uduşdu çıxır, yoxsa məğlubiyyətlə çıxır, bunun sadə bir göstəricisi var, düsturu var. Əgər həmin adamın azadlıqdakı fəaliyyəti həbsdə olduğu fəaliyyətindən daha çox hökumətə zərbə vurursa, deməli, hökumət özünün o rasional hesablamasına görə o həbsdən uduşdu çıxır. Deməli, daha çox ona azadlıqda daha çox zərbə vuran bir ictimai siyasi şəxsi həbs edir və sonradan həbsxanada həmin adamın azadlıqda olduğu qədər rejimə pislik eləmək imkanları olmur. Deməli, hökumət rasional baxımdan istənilən halda bu hərəkət anti-insanıdır. Bu başqa söhbət, anti-demokratikdir. Amma hökumət axı bu rejimdir. Bu rejim burada da insanilik keçmir, burada demokratiklik keçmir, burada sırf maraq keçir. Və öz marağı baxımından deyir ki, ha, mən bu işdən qazançlı çıxdım. Çünki bu adam çöldə olanda mənə daha çox zərbə olurdu. Yox, əksi olanda, yəni çöldə də fəaliyyəti hökumətə müəyyən bir problem yaradan insan, azadlıqdaykən, o qismən azadlıqdaykən hökumətə problem yaradan insan həbs olunandan sonra daha ciddi baş ağrısına çevrilirsə, deməli, hökumət yanlış addım atır. Bax, hal-hazırda mən əminəm ki, hökumət, onun ətrafındakılar, rejimin ətrafındakılar öz hesablamalarında yanıldıqlarını bilirlər. Əgər onlar əvvəlcədən bilsəydilər ki, bu dərəcədə ciddi beynəlxalq reaksiya doğuracaq Qumad bəyin həbsi, yəqin ki, bu həbsə heç baş vurmazlar. İndi isə hökumətin, bilirsiniz, belə bir tərsliyi var, özündən razılığı var
ve belə her zaman bize ve dünyaya göstermek istiyor ki, beynəlxalq təzyiqlərin karşısında geri çekilmir. Ona göre de bir müddət yəqin ki, bu qanunsuzluq devam edəcək. Ama ben hesab edirəm ki, bir müddətdən sonra hükümet özü çıxış yolu axtaracaq ki, Qubad bəyi necə azad edəsin. Çünkü hem de ona göre ki, Qubad bəyin səhhətində de ciddi problem var. Deməli, Qubad bəyin həbsdə olduğu her gün siyasi baxımdan hükümetə təzyiq yaradır. Ama bir tarafından da büyük bir risk daşıyır. Çünkü Qubad bəyin həqiqətən də səhhətində ciddi problem var. Demek ürək arteriyasının anevrizmasından söhbət gedir, damarın genişlənməsindən söhbət gedir və bu da hər zaman partlaya bilər və Allah uzaq eləsin, ölümlə nəticələnə bilər. Yer gəlmişkən, oxşar xəstəlik xalq cəbhəsinin funksioneri, təşkilat şöbəsinin əməkdaşı və bu günlərdə həbs olunmuş Elxan Əliyevdə də var. Elxan Əliyevdə beyin damarlarındadır, anevrizma, iki dəfə insult keçirdi. İndi üçüncüsü həyati təhlükəli ola bilər. Həkimlər bildiriblər ki, hal-hazırda deməli onun beyin damarlarındakı anevrizmanın partlaması elə vəziyyət yaradar ki, xilas ola bilməz. Bu dəfə artıq xilas ola bilməyəcək. Deməli, Elxan Əliyevi də həbs ediblər. Qubad Bədoğlunun həyatına bu cür təhlükə var, həbsdə saxlayıblar. Və hökumət əslində nə qazanır ki bununla? Qubad bəyin yarım azadlıq şəraitində, yəni o danışdıqları, yazdıqları, müxalifətçi kimi fəaliyyətləri hamısı bir yerdə mən əminəm ki, hal-hazırda beynəlxalq birliyin Azərbaycandakı bu avtokratik hakimiyyətə vurduğu zərbələrdən çox deyil. Hal-hazırda deməli bütün dünyanın gündəmində də Azərbaycandakı repressiyalar. Arda-arda bəyanatlar gəlir və gələcək. Və yeri gəlmişkən bu baş verənlər Qubad bəyin həbsi ilə bağlı Azərbaycan hakimiyyətinə olan təzyiqlər təkcə rejimə təzyiq deyil. Təəssüf ki, burada həm də Azərbaycanın dövlət maraqları itirir. Baxın, biz müsahibənin əvvəlində Qarabağla bağlı ətraflı danışdıq. Bizim hal-hazırda əsas diplomatik mübarizəmiz əslində Qarabağdakı separatçılarla gedir və getməlidir. İndi Qubad bəy kimi dünyaca tanınmış bir alimə, ziyaliya, ictimai siyasi xadimə qarşı bu cür absurd ittihamlar bilirsinizmi erməni separatçılarının mövqeyini nə qədər gücləndirir? Onlar bu faktdan istifadə edirlər bütün danışıqlarında ki, baxın, Azərbaycanın bu qədər ünlü bir ziyalısı, alimi, siyasətçisi belə ağır absurd ittihamlara məruz qalırsa, bizim təhlükəsizliyi ilə bağlı müəyyən bir, əlbəttə ki, narahatçılarımız olacaq. Onlar bundan istifadə edirlər. Azərbaycan hakimiyyəti heç olmasa, dövlətin bu maraqlarını düşünüb, bu absurda gərək addım atmazdı. İndi bu absurd addımdan xilas olmaq haqqında düşünmək lazımdır. Hesab edirəm ki, hər bir səhvdən geri çəkilmək imkanları var. Bu səhvdə elə səhvlərdən deyil ki, burada heç cür geri çəkilmək mümkün olmasın. Azərbaycan hakimiyyəti anlamalıdır ki, Qubad bəyin həbsinə israr etməklə həm özünün qrup maraqlarına zərbə vurur, çünki dünyada rüsvay olur, həm də dövlət maraqlarına zərbə vurur. Ona görə də Qubad bəyi azad eləmək lazımdır. Və Qubad bəyin azad edilməsi üçün humanitar əsaslar da var. Bunu hamı bilir. Penitensiar xidmətin həkimləri də təsdiq edirlər ki, Qubad bəyin çox ciddi xəstəlikləri var və onun həyatına real təhlükə var. Ona görə də əgər hökumətin gücü, qabiliyyəti çatmırsa ki, Qubad bəyə qarşı rəli sürdüyü o saxta ittihamlardan imtina eləsin, onları geri çəksin. Heç olmasa pragmatikliyi çatsın, bu səhhətindəki problemləri əsas götürərək onu əvvəlcə ev dustaqlığına buraxıb, sonra da bu saxta ittihamları tədricən gündəmdən çıxarsın. Qubad bəy azad edilməlidir, amma tək Qubad bəy də yox. Bütövlükdə həbsxanlarda olan hüquq müdafiəçilərinin artıq 200-dən artıq qiymətləndirdiyi siyasi məhbusların hamısı azad edilməlidir. Ola bilsin ki, gündəlik həyatımızda biz ölkədə 100-200-dən artıq siyasi məhbusun olmasının hökumətə, Azərbaycan hakimiyyətinə zərbə vurduğunu müşahidə etmirik. Gündəlik həyatımızda biz bunu hiss eləmirik. Amma bunun hamısı Azərbaycanın dövlət olaraq da imicini bərbad edir. Azərbaycan hakimiyyətini də bütün dünyada ən repressiv rejimlərlə bir sıraya qoyur. Bilirsiniz, nə qədər reklama xərc çəkirlər, çəksinlər, nə qədər müasir dəbə uyğun geyinirlər, geyinsinlər. Əgər onların əməlləri
bugün dünyanın en geride kalmış diktaturalarıyla müqayisə olunursa ve Azerbaycan siyasi hüquqlara göre dünyanın en geride kalmış ülkeleriyle müqayisə olunursa, demeli ki, bu həbslər Azerbaycan hakimiyyətinin özünü de vurur. Bu meyran zərbəsidir. Bəli, bizə, bizim dostlarımıza əzab əziyyət yaşadılar. Azerbaycan xalqını qorxu içində saxladılar. Ama özleri için de bir yüzəməlli perspektiv kazanmırlar axı. Bütün dünyada bədnam olurlar. Bütün dünyada hörmətdən düşürlər və üstəlik özləri üçün də günün birində həmin bu qanunsuz həbslərlə bağlı ciddi bir təhlükə yaratmış olurlar. Ona görə də zərərin harasından da qayıtsan kardır prinsipi ilə Qubad bəyi və bütün siyasi məhbusları azad etmək lazımdır.